Velosiped üzrə Azərbaycan Kubokunun sonuncu, 6-cı mərhələsinə yekun vuruldu. Yarış Bakı-Şamaxı yolunun 36-cı kilometrliyində baş tutdu. 6-cı mərhələnin son yarış günündə yeniyetmələr, gənclər və böyüklər 4,5 kilometrliyi məsafədə dağa fərdi ötüşmə növündə mübarizə apardılar. Yürüşdə ümumilikdə 70-ə yaxın idmançı qüvvəsini sınadı. Qızların sayısı bir dəfə çoxdur. Hətta bizim bildiyiniz kimi Şamaxı və İsmayıl rayonlarında bizim filiallarımız açılıb fəaliyyətdədirlər bir neçə aydır və təbii oradan da idmançılar qatılıb bizim yarışa onlarda iştirak edirlər. Nəticələri də çox yaxşıdır. Bundan sonra bizim çox günlük ötüşmələr üzrə Azərbaycan çempionatı planlaşdırılır. Gəncə şəhərində keçiriləcək. 4 mərhələdən ibarət olacaqdır və orada da yəni bu yarış Azərbaycan Kuboku kimi ümumi hesabda qalib müəyyənləşəcək. Qeyd edək ki, Azərbaycan Kuboku uğrunda yarışlar 6 mərhələdə keçirilib. Kubokun qalibləri bütün mərhələlərin nəticələrinə əsasən ümumi hesabla müəyyənləşib.